Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, efirdə parlament saatıdır. Məlum olduğu kimi yerdə qoyduğumuz həftə Milli Məclisdə yaz sesiyasının ilk plenar iclası keçirildi. Bizə ayrılan vaxt ərzində müzakirə olunan qanun layihələrini, eləcə də parlamentin beynəlxalq fəaliyyətinə nəzər salacaq. Əvvəlcə anonsları izləyək, daha sonra ətraflı. İslam Əməkdaşlığı Təşkilatının Parlament İttifaqı Konferansının 17-ci sesiyasında İslam dünyası modernləşmə və inkişaf çağırışları mövzusuna yer verildi. İkinci Qarabağ müharibəsi başa çatdıqdan sonra Azərbaycan sülh gündəliyi və Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması təşəbbüsü ilə çıxış edib. Qoşulmama hərəkatı parlament şəbəkəsinə parlament ittifaqı yanında, parlament ittifaqına isə qoşulmama hərəkatı parlament şəbəkəsi yanında müşahidəçi statusu verildi. Azərbaycan parlament nümayəndə heyətinin səfəri Azərbaycan parlamentinin xarici siyasətində önəm kəsb edən bir tarixə çevrildi. Keçən həftə Milli Məclisdə yaz sesiyasının ilk plenar iclası keçirildi. Prezidentin sərəncam və fərmanları ilə artıq 4-cü böyük sosial islahat paketinə start verilib. Azərbaycanın ərəb ölkələri ilə tarixən mövcud olan sıx münasibətləri bugünün reallıqları fonunda daha da möhkəmlənməkdədir. Ortaq dini və mədəni dəyərləri özündə birləşdirən bu əlaqələrdə ölkəmiz həmişə müsəlman dünyasında həmrəyliyə böyük töhfələr verən humanist dövlətlərdən biri kimi tanınır və təqdir edilir. Həmin uğurlu siyasətin nəticəsidir ki, ərəb dövlətlərinin keçirdiyi bütün nüfuzlu tədbirlərdə Azərbaycan da iştirak edir. Təkcə keçən ilə Cəzairdə keçirilən Ərəb Dövlətləri Liqasının samitində Prezident İlham Əliyevin qoşulmama hərəkatının sədri statusunda həmin tədbirə fəxri qonaq kimi dəvət olunmasını xatırlamaq yerinə düşər. Qeyd edək ki, Əl-Cəzair sözü gedən samitə 4-cü dəfə idi ki, ev sahibliyi edirdi. Azərbaycan-Əl-Cəzair münasibətlərinə gəldikdə isə iki ölkə arasında münasibətlər demək olar ki, 1991-ci ildə qurulub. Yəni, Əl-Cəzair Azərbaycanın müstəqilliyini tanıyan ilk ölkələrdəndir. Diplomatik münasibətlər isə 1994-cü ildə yaradılıb. 2016-cı ildə Əl-Cəzairdə Azərbaycan səfirliyinin 2019-cu olunduğunu yalnız Müzəffər Ali Başkomandan İlham Əliyevin və Qüdrətli Azərbaycan ordusunun gücü hesabına geri qaytarıldığını vurğuladı. Bu illər ərzində Ermənistan tərəfindən torpaqlarımızda dini, mədəni, ekoloji və iqtisadi terror aktlarının reallaşdırıldığı iştirakçıların diqqətinə çatdırıldı. Now Azerbaijan has started the large-scale restoration and reconstruction works in the liberated territories. Hazırda Azərbaycanın işğaldan azad olunan ərazilərində geniş miqyaslı bərpa və yenidən qurma işləri aparılır. Keçmiş məcburi köçkünlərimizin artıq doğma yurdlarına qayıtması prosesinə başlanıb. İndiki Ermənistan ərazisində əsrlər boyu yaşadıqları doğma torpaqlarından deportasiya edilən azərbaycanlıların da hüquqları bərpa olunacaq və onlar öz yurdlarına geri qayıdacaqlar. İkinci Qarabağ müharibəsi başa çatdıqdan sonra Azərbaycan sülh gündəliyi və Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması təşəbbüsü ilə çıxış edib. Lakin Ermənistan hələ də üzərinə götürdüyü öhdəliklərə əməl etmir və bu prosesdə destruktiv mövqe nümayiş etdirir. Beynəlxalq ictimaiyyəti yalan məlumatlarla yanıltmağa çalışır. Təəccüblü deyil ki, bu manipulyasiyalar ilə həmin Fransa tərəfindən dəstəklənir və hətta təhrik olunur. Instigated by the same France.
Sahibə Qafarova İslam dünyasının zəngin tarixə və mədəni irsə, böyük resurslara malik olmasına baxmayaraq, bugün çətinliklərlə üzləşdiyini bildirdi. Spiker birliyə, həmrəliyə özündə ihtiva edən təşkilatlarda qarşılıqlı əlaqələrin qurulmasının vacibliyinə toxundu. Bu baxımdan o, Prezident İlham Əliyevin təşəbbüsü ilə yaradılan Qoşulmama Hərəkatı Parlament Şəbəkəsinin fəaliyyəti haqqında da məlumat verdi. İslam Əməkdaşlıq Təşkilatı kifayət qədər özündə böyük qüvvələri birləşdirən bir təşkilatdır və bu təşkilatın da əsas məqsədi İslam dünyasında baş verən prosesləri öyrənmək, çətinliklərin nədən ibarət olduğunu aşkara çıxartmaq və onu qaldırmaq. Məlumdur ki, İsveçdə Quranın yandırılması, Danimarkada İslam'a qarşı olan münasibət və s. bu faktlar əsasında məhz İslam dünyasına qarşı belə bir münasibət var. Və sual qoyulur, bu münasibətin arxasında duran niyyət və fikirləri aradan qaldırmaq üçün hansı addımlar atılmalıdır? İslam həmrəyliyinə böyük ehtiyac duyulduğunu çıxışında gündəmə gətirən Sahibə xanım, məhz İslam Əməkdaşlıq Təşkilatının Parlament İttifaqının bu məsələdə mühüm rol oynadığını və kifayət qədər gücə malik olduğunu bir qurum kimi gündəmə gətirir. Burada diqqət çəkən məqamlardan biri ondan ibarət oldu ki, Azərbaycanın bu məsələdə xarici siyasətində əsas və həlledici istiqamətlərdən biri məhz İslam dünyası ilə bağlı olduğunu gündəmə gətirdi və bu məsələdə də faktlar əsasında bunu demək konferans iştirakçılarına çatdırdı. Azərbaycanın bu məsələdə biz özümüz şahidik, bu proseslərdə iştirak etmişik. Məsələn, İslam Əməkdaşlıq Təşkilatının Gənclər Forumu, Bilik Mərkəzi, digər çox sayılı tədbirlər keçirilib Azərbaycanda. Bundan başqa, dünya üçün, bəşəriyyət üçün, İslam dəyərlərinin əhəmiyyətini gündəmə gətirmək üçün Avropa Şurası üzvlərinin və eyni zamanda İslam Əməkdaşlıq Təşkilatının birgə iştirakı ilə bir Bakı prosesi başlandı. Sonradan bu, Ümumdünya Mədəniyyət bir forumuna çevrildi. Azərbaycan bütün gücü ilə bu təşkilatın formulasına yardım etmək üçün bu birliyin güclənməsinə xidmət edir. Məsələn, fakt. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının Azərbaycan üzvü seçilən zaman kifayət qədər İslam dünyasında mövcud olan problemlərin gündəmə gəlməsinə həmən dövrlərdə rəvaz verir. Bilirik ki, Cənab Prezident BMT Təhlükəsizlik Şurasının da böyük islahatlara ehtiyac olduğunu vurğulayır və orada o gündəmə gətirildi ki, Qoşulmama Hərəkatı və demək Avropa Əməkdaşlıq Təşkilatının Parlament İttifaqının hər təşkilatın bir nümayəndəsi BMT-də demək təmsil olunmalıdır. Bu, deyim ki, iştirakçılar tərəfindən bu alqışlarla qarşılandı. Sahibə Qafarova həmçinin tədbir iştirakçılarına Azərbaycanın İrandakı səfirliyinə qarşı törədilən terror barədə də məlumat verərək bu hadisəni qəti şəkildə pislədi. İran İslam Respublikasının parlamentinin sədri ilə olan dialogu zamanı xanım Qafarova Azərbaycanın narahatlıqlarını əks tərəfə çatdırdı və eyni zamanda onu da bildirdi ki, bu heç də İran tərəfinin qeyd etdiyi kimi sadə bir məişət zəminində olan hadisə deyil. Çünki İran tərəfinin səfirliyinin qorunması ilə bağlı olan öhdəliklərini yerinə yetirməməsi, səfirliyin mühafizəsi ilə məşğul olacaq şəxsin bu hadisələrə heç bir reaksiya verməməsi. Digər bir tərəfdən isə İran tərəfinin hadisə olan kimi güya bu başqa bir məişət zəminində baş verməsi hadisəsi ilə bağlı olan məsələ. Digər bir tərəfdən bu hadisəni törədən şəxsin qolları, ayaqları açıq şəkildə televiziya müsahibə verməsi bir daha göstərir ki, bu heç də İran tərəfinin qeyd etdiyi kimi adi məişət hadisəsi deyil. Azərbaycan xalqına qarşı, Azərbaycan dövlətinə qarşı edilmiş bir hadisə öz qanuni cəzasını almalıdır. Və onu da qeyd etmək lazımdır ki, Azərbaycanla Əlcəzair arasında olan parlament dostluq qrupunun fəaliyyəti, bu qrupun fəaliyyətinin daha da genişləndirilməsi və gələcəkdə Azərbaycanla Əlcəzair arasında olan münasibətlərə parlamentin özünün müsbət mənada verəcəyi töhfə ilə bağlı fikir mübadiləsi aparıldı.
İslam Əməkdaşlığı Təşkilatı Parlament İttifaqının Əlcəzairdə keçirilən 17-ci konferansı çərçivəsində Qoşulmama Hərəkatı Parlament Şəbəkəsinə, Parlament İttifaqı yanında Parlament İttifaqına isə Qoşulmama Hərəkatı Parlament Şəbəkəsi yanında müşahidəçi statusunun verilməsi müzakirə olundu. Bu məsələ üzv parlamentlər tərəfindən yekdiliklə dəstəkləndi. Səfərin ən uğurlu yekunu isə ondan ibarət oldu ki, qoşulmama hərəkatı bilirik ki, parlament şəbəkəsinin sahibə xanım sədridir. Burada iki təşkilatın qoşulmama hərəkatı təşkilatının və parlament ittifaqının birgə görüşü keçirildi. Parlament ittifaqının baş katibi ilə qoşulmama hərəkatının demək şəbəkəsinin sədri kimi sahibi Qafurovunun müzakirələr aparıldı və nəticədə qoşulmama hərəkatının parlament ittifaqında və parlament ittifaqının qoşulmama hərəkatı yanında müşahidəçi kimi status verilməsi məsələsi müzakirə olunduqdan sonra memorandum imzalandı. Azərbaycan parlament nümayəndə heyətinin spikerin rəhbərliyi altında səfəri uğurlu bir səfər. Parlament diplomatiyasında uğurlu bir addım, Azərbaycan parlamentinin xarici siyasətində önəm kəsb edən bir tarixə çevrildi. Qeyd edək ki, İslam Əməkdaşlıq Təşkilatı Parlament İttifaqının 54 üzvündən 39 ölkə eləcə də 19 beynəlxalq təşkilat sözü gedən konfransda iştirak etdi. Keçən həftə Milli Məclisdə yaz sessiyasının ilk plenar iclası keçirildi. Parlament sədri Sahibə Qafarova sessiyanı açıq elan etdi. Daha sonra himnimiz səsləndirildi və gündəlikdə duran məsələlər ətrafında müzakirələrə başlanıldı. Təbii ki, cari məsələlərlə də bağlı fikirlər səsləndirildi. Xüsusilə Tehranda səfirliyimizə qarşı törədilən terror aktı məclis üzvləri tərəfindən qətiyyətlə pislənildi. O da bildirildi ki, sessiyalar arasındakı dövrdə Milli Məclis beynəlxalq fəaliyyətini davam etdirib və bu müddətdə iştirak etdiyi bütün tədbirlərdə Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinin diqqətinə çatdırıb. Parlamentin yaz sessiyası ərzində, ümumiyyətlə il ərzində ən mühüm mövzulardan biri ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı keçiriləcək tədbirlərin olacağı da bildirildi. Toplantıda Milli Məclisin yaz sessiyasının qanunvericilik işləri üzrə planı gündəlikdəki 21 məsələ ilə bərabər müzakirəyə çıxarıldı. Toplantı haqqında isə daha ətraflı məlumatı əməkdaşımız Sabir Bilalov verəcək. Tehrandakı səfirliyimizə hücum terror aktıdır. İslam Əməkdaşlığı Təşkilatının Parlament İttifaqı konfransında da bu məsələyə hüquqi qiymət verilməsi və cinayətkarların cəzalandırılmasının vacibliyi diqqətə çatdırılıb. Bu fikirləri Milli Məclisin sədri Sahibə Qafarova parlamentin yaz sessiyasının ilk iclasında səsləndirdi. Həm Parlament İttifaqı konfransının 17-ci sessiyasında etdiyim çıxışda, həm də iki tərəfli görüşlərdə, o cümlədən İran İslam Şurası Məclisinin sədri Məhəmməd Baqir Qalibov ilə qeyri-rəsmi görüşdə Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə qarşı yanvarın 27-sində törədilmiş terror aktı barədə münasibətimizi ifadə edərək bildirdim ki, Azərbaycan bu terror aktının obyektiv və hər tərəfli araşdırılmasını tələb edir. Terror aktı ilə bağlı fikirlərini bölüşən deputatlar vurguladılar ki, İrandakı səfirliyimizə hücum Azərbaycana qarşı son dövrlər aparılan mənfi kampaniyanın nəticəsidir. Cənubdakı 30 milyon Azərbaycanlının bu mövzuda həmrəy olmalarının əhəmiyyəti qeyd olundu. Biz İranda kütlələrin hər gün Telegram kanallarında yayılan etirazlarına baxanların sayının əhalimizin neçə faiz təşkil etdiyini bilməliyik. Milyonlarla Azərbaycan qadınının cənubda ayağa qalxan ana bacılarına həmrəylik göstərmələri üçün daha peşəkar təlimə və mariflənməyə ehtiyac duyduğunu qəbul eləməliyik. Bu qanlı terror hadisəsi mütləq öz hüquqi qiymətini almalıdır. Bir ölkənin səfirliyi həmin ölkənin ərazisi hesab edilir və bu hadisə də təkcə səfirliyimizə deyil, ölkəmizə qarşı hücum terror anlamına gəlir. Bununla da beynəlxalq hüququn bütün normaları pozulub. Ortada təksib edilməz faktlar, görüntülər var. Yaz sessiyası çərçivəsində ümummilli lider Heydər Əliyevə həsr olunan xüsusi iclasın keçiriləcəyi bildirildi. Milli Məclisin yaz sessiyası üçün iş planına Qərbi Azərbaycandan olan qaçqınların statusuna yenidən baxılması məsələsinin daxil edilməsi təklif olundu. Ermənistandan qovulmuş azərbaycanlıların hüquqları məsələsi bu səviyyədə beynəlxalq müstəviyə gətirilir.
Bu, Azərbaycan xarici siyasətinin növbəti uğurudur. Elə hesab edirəm ki, qaçqınların statusu ilə bağlı qanun layihəsinə ediləcək dəyişikliklər Qərbi Azərbaycana qayıdış konsepsiyasına da öz töhfəsini vermiş olacaqdır. Plenar iclasda əmək pensiyaları haqqında qanuna dəyişiklik edilməsi barədə qanun layihəsi də təklif edildi. Bildirildi ki, Prezidentin sərəncam və fərmanları ilə artıq 4-cü böyük sosial islahat paketinə start verilib və bununla da minimum əmək pensiyasının məbləğinin 280 manat olması müəyyən olunub. İclasda sənədsiz evlərdə yaşayanların qeydiyyat probleminə də toxunuldu. Əkin üçün nəzərdə tutulan torpaqlarda tikilən sənədsiz evlərin üstünlük təşkil etdiyi bildirildi. Hazırda paytaxtda və regionlarda 500 minə qədər sənədsiz ev mövcuddur və regionlardakı sənədsiz evlərin böyük əksəriyyəti kənd təsərrüfatı təyinatlı torpaqlarda tikilir. Ona görə də bu evlərə sənədlərin verilməsi çətinləşir və kənd təsərrüfatı ilə məşğul olan şəxslərin də torpaq əldə etməsi də çətinləşir. Bunun həlli istiqamətində torpaq məcəlləsinə və torpaq icarəsi haqqında qanuna dəyişiklik də təklif edildi. İclasın gündəliyinə daxil edilən 21 məsələ müzakirələrdən sonra birinci oxunuşda qəbul edildi. Milli Məclisdə İndoneziya, Azərbaycan parlamentlərarası dostluq qrupunun üzvləri ilə görüşlər keçirildi. Həmin görüşlərdə iki ölkə arasında və onların parlamentləri arasında mövcud əlaqələrin daha da dərinləşdirilməsi ilə bağlı fikirlər ətrafında müzakirələr aparıldı. Birləşmiş Millətlər Təşkilatı Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı kimi beynəlxalq qurumlarda İndoneziya həmişə Azərbaycanı dəstəkləyib. Dövlətlərimiz arasında münasibətlərin inkişafında parlamentlər arası əlaqələrin də önəmli rolu var. Bu fikirləri spiker Sahibə Qafarov ölkəmizdə səfərdə olan İndoneziya-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbəri Muhammed İqbalın başçılıq etdiyi nümayəndə heyəti ilə görüşdə dedi. Sədr Azərbaycan reallıqları haqqında da qonaqlara məlumatlar verdi. Muhammed İqbal isə öz növbəsində ölkəsinin Azərbaycanla mövcud olan sıx əlaqələrin bundan sonra da davam etdirməkdə maraqlı olduğunu vurguladı. Milli Məclisdə İndoneziyalı qonaqlarla Azərbaycan-İndoneziya parlamentlər arası əlaqələr üzrə işçi qrupunun üzvləri arasında da görüş keçirildi. Azərbaycan-Türkiyə Birgə Universitetinin yaradılması əlamətdar bir hadisədir. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə Türkiyə Cumhuriyyətinin qurulmasının 100 illiyinin eyni ilə təsadüf etməsi isə iki qardaş ölkə arasında sarsılmaz birliyin daha bir göstəricisidir. Bu fikirləri isə Milli Məclisdə keçirilən görüşlərdə Türkiyə-Azərbaycan dostluq qrupunun rəhbəri Şamil Ayrım səsləndirdi. Türkiyə Böyük Millət Məclisinin nümayəndə heyəti Fəxri Xiyabanı, Şəhidlər Xiyabanı və Türk Şəhidliyi abidəsini ziyarət etdilər. Terör bir insanlık suçudur. Bizim mücadeləmiz sonsuza qədər bununla olacaqdır. Maalesef komşu ülkenin Viyana Konvansiyonuna uyması gerekirken maalesef gereği yapılmamıştır. Temennimiz odur ki bu suçluların bir an evvel adalete teslim edilmesi. 30 yıldır Azerbaycan'ın zengin maden kaynaklarını sömüren, oradan gelir elde eden Ermenistan ve yandaşı büyük bir takım devletlerin, şirketlerinin çıkarmış olduğu bu madenlerle ilgili Azerbaycan'ın bu haklı davasında hep yanında olduk, yanında olacağız. Bugün dünya miqyasında bir-birinə bu qədər yaxın olan iki ölkə yoxdur. Bu fikirlər parlamentdə türkiyəli qonaqlarla keçirilən görüşlərdə səsləndirildi. Dövlət başçıları arasında yüksək səviyyəli münasibətlərin əməkdaşlığımızın durmadan genişləndirilməsində mühüm rolu da diqqətə çatdırıldı. Parlamentlər arasında əlaqələrin də dostluq və qardaşlıq ruhuna uyğun inkişaf etdiyi vurğulandı. Həmin görüşlər Azərbaycan və Türkiyə parlamentlərinin dostluq qrupları eyni zamanda Milli Məclisin bir sıra komitələri arasında keçirildi. Yeah.
Qeyd edək ki, Milli Məclisin sədri Sahibə Qafarova Türkiyədə baş vermiş zəlzələ nəticəsində çoxsaylı insanın həlak olması ilə bağlı Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopa başsağlığı məktubu ünvanlayıb. ...2023-cü il Heydər Əliyev ili çərçivəsində Milli Məclisin Gənclər və İdman Komitəsi tərəfindən Heydər Əliyev, müasir Azərbaycan gənclər siyasətinin banisi mövzusunda keçirilən ictimai dinləməyə başlamazdan əvvəl tədbir iştirakçıları ümumili liderin və şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad etdilər. 1994-cü il iyulun 26-sında Gənclər və İdman Nazirliyinin yaradılması, 1996-cı il fevralın 2-sində Azərbaycan gənclərinin birinci forumunun keçirilməsi, 1997-ci il 2 fevral Azərbaycan Gəncləri Günü elan edilməsi məhz ümumili lider Heydər Əliyevin verdiyi qərar və təşəbbüsdür. Sadalanan həmin ali fərman və sərəncamlar ölkəmizdə dövlət gənclər siyasətinin bünövrəsini qoydu. Söhbət gənclərdən və gənclər siyasətindən gedirsə, ilk növbədə hərbiçi gənclərimiz, əskər və zabitlərimizin xüsusi vurğulanmalıdır. Torpaqların azad olunması uğrunda ölümün üzünə dik baxan gənclərimiz azad olunan yerləri ilk dəfə görürdülər. Gənclərimiz vətən uğrunda canlarından keçməyə hazır idilər. Şuşaya kiçik çaplı silahlarla dırmaşaraq müqəddəs şəhərimizin azad edilməsi günü bu gündə dünya ölkələrinin hərbçiləri tərəfindən analiz edilməkdədir. Heydər Əliyevin gəncliyə göstərdiyi diqqət və qayğısı, bu istiqamətdə qəbul etdiyi qərarları milli mənəvi dəyərlər əsasında müstəqillik, dövlətçilik uğrunda mübariz ruhlu gənc nəslin yetişdirilməsində əvəzsiz rol oynayır. Bu fikirləri isə tədbirdə iştirak edən və həmin dövrdə milli vətənpərvərlik ruhunda formalaşan gənclərin özləri bildiriblər. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsində keçirilən iclasın gündəliyində 3 məsələ müzakirəyə çıxarıldı. Bunlardan ilk 2 məsələ, yəni birinci oxunuşda olan sosial sığorta haqqında və işsizlikdən sığorta haqqında qanunda dəyişiklik edilməsi barədə təsdiq edilən sənədlərin mahiyyətcə eyni olduğu bildirildi. Layihələrdə Dövlət Sosial Müdafiə Fondunun və İşsizlikdən Sığorta Fondunun sərbəst vəsaitlərinin investisiyaya yönləndirilməsinin hüquqi əsaslarının yaradılması təklif olundu. Müzakirə və təkliflərdən sonra həmin sənədlərlə bərabər əməyin təhlükəsizliyi və gigiyenası haqqında qanun layihəsi növbəti plenar iclasa tövsiyə edildi. Belə hörmətli tamaşaçılar, Milli Məclisin keçən həftəki fəaliyyətini diqqətinizə çatdırdıq. Növbəti verilişdə görüşənərək sağ olun, salamat qalın.